Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Saray qəsəbəsində 145 min manata 2 mərtəbəli ev satışa çıxarıldı, 2 sot yarımın içərisində. Böyük bir həyəti də var, ev 2 mərtəbəli evdir. Deməli, yeri də betondur, 1 ilə 2-nin arasında monolitdir, düzdür? Bütün ev istipoldur da, 1-də 2-də. Birinci mərtəbədə, ikinci mərtəbədə hamısı istipoldur. Deməli, bir də təkrar edirəm, yerinə poluna bütün beton styaşka olunub, 1 ilə 2-nin arası monolitdir, krişanın da altında kəmər fırladılıb, düzdür? Qaz, su, işıq sayğacları var, kanalizasiyası mərkəzidir, sənədi də kupça, paket kupça. Yəni evində kupçası var, torpağın da kupçası var. Nəğd satışa da yararlıdır, ipoteka da yararlıdır. 145 mindən satışa çıxarılıb, qiymətində endirim olunacaq. İndi yerləşdiyi yerə baxın. Saray qəsəbəsində Oba marketdən yol gedir, asfalt yol gedir içəri. Oradan gəlirsiniz, ikinci obanı da keçirsiniz, düz asfalt yol. Bax, buradan Sumqayıt marşrutu keçir. Hə, yəni Zeytunluq deyilən ərazi var, onun yanındadır. Düz Darvacanın ağzından Sumqayıt marşrutu keçir. Buradan Sumqayıta da yaxındır. Ceylanbatan arasında da çıxmaq olar. Təzədən bir də sarayın Oba var, Oba market. Ora da qayıtmaq olur. O üzümlüyün obası var, girəcək. İki yolun ortasındadır. 145 minlə də endirim olunacaq. Şəxsi özləri üçün tikilmiş evdə yüksək keyfiyyətlə tikilmiş şəbəkə pəncərələrləndir, balkonlu, kameralar nə qədər quraşdırılıb. Həyətində də bax belə besetkası var, görürsünüz. İşıqlı. İndi bunu axşam vaxtı işıqlar çox qəşəng görsənir. Həyətində də bir dənə bu ayaq yoludur, biri də hamam tualetdir də bu. Hə, biri əldə mıdır, biri hamam tualetdir. Artıq əşyaları, veşləri yığmaq üçündür. Sonra burada darvacanın görürsünüz, bax belə kacidoku var üstündə. Qıraqları belə kantlanıb, həyətində belə bir bulağı var. Evimizin buradan ara məsafəsi var, arxasına da keçmək mümkündür. Buradan da məsafəsi var, arxada da məsafəsi var. Buradan da besetkanı bir də göstərək. Bax, belə bir besetkası var. Çox səliqə səhmanla tikilmiş evdir. Mütləq gəlin bu evə baxın. 145 min manatadır. Qiymətində endirim olunacaq. Bütün qapısı, pəncərəsi, krişası, hamısı yüksək keyfiyyətlə bahalı aksesuarlardan istifadə olunub ərsəyə gəlmiş bir evdir. Çünki özləri üçün nəzərdə tutulmuş bir evdir. Daxil olaq indi evimizin içərisinə. 145 min manatın içərisində, yəni qiymətində hələ endirim olunacaq. Öz əşyalarınızı götürəcəksiniz də, düzdür? Kuxuna mebeli, kombisi, radiatoru qalacaq. Qalan özlərinə aid olan əşyalar götürüləcək. Məsələn, bu dolab qalacaq yəqin evin içərisində, düzdür? Hə. İndi bax, buradan koridordan göstərirəm sizə. Koridordur, bax belə keramikadır, görürsünüz. Pilləkən buradan qalxır ikinci mərtəbəyə. Birinci hardan başlayaq? Mətbəxdən başlayaq. Gəl birinci mətbəxi göstərim. Bax, belə bir mətbəxi var, görürsünüz. Çox qəşəng səliqə səhmanlı mətbəxi var. Pəncərəsini bir də deyirəm. Bax, belə böyük bir pəncərədir, şəbəkə pəncərədir. 2 dənə pəncərəsi var, sağda, solda. İkisinin də cifti var. Bir dənə də oradan belə çəkək göstərək. Bax, bir dənə də buradan baxın mətbəxə. Bax, belə bir mətbəxi var, görürsünüz. Yeri laminatdır. Koridor bir də deyirəm, koridor, hamam tualet, keramikadır, qalanları laminatdır. Amma bütün ev boya-boy, hamısı istipoldur. Buradan sonra gələk qonaq otağına. Bax, bunun qapılarını bir dənə elə təxminən göstərək. Qapıları fərqli qapılardır. Onu göstərir ki, buna baxasınız. Bax, görürsünüz, belə çox səliqəli qapıdır. Bunu canlı inşallah gələndə mən bir-bir sizə göstərəcəm. İndi oradan çəkib mən burada duracağam. Bir dənə buranı izah edeyim. Bax, bu qonaq otağıdır, yəni zalıdır. Bax, bura qədər gəlirəm, görürsünüz. TV-stentin yeri burada qəşəng yığılıb, quraşdırılıb. Demək olar ki, ev çox temperaturu da normaldır. Çünki istipolu bilirsiniz də 40-50-yə qoyurlar xodun. Tonlu bəs eləyir, yəni ümumi evin havalandırması üçün. Bir dənə oradan da bu tərəfi çəkib göstərək. Bu qonaq otağı idi. Mətbəxi göstərdim, bu qonaq otağıdır. Qonaq otağında pəncərələrin, bax görürsünüz, böyük pəncərələrdir. Ona görə evi işıqlı göstərir. Yəni, işığı yandırmayanda da ev işıqlı görsənir. Bütün pəncərələr iri pəncərələrdir. Birinci mərtəbədə bir qonaq otağı zaldır, mətbəxdir, koridorla buradan gəlirik. Burada da birinci mərtəbənin sanitar qovşağıdır. Mətbəx, hamam tualetdir, bir də koridor keramikadır. Bax, görürsünüz, duş kabinasına qədər yığılıb hazırdır. Asma tavan, hər şey ideal vəziyyətdə evdir, mütləq gəlin buna baxın. Bu da kombisidir, görürsünüz. Təzə kombidəndir, bu da korrektorun yeridir, onun bölümündə. Paltaryan maşını da bura qoyublar. Bax, belə. Pilləkənlər də mərmər pilləkənlərdir. Bu mərmər pilləkənlərlə qalxırıq ikinci mərtəbəyə. Zəhmət olmasa yaxınlaşın. Bax, bunu izah eləmək istəyirdim. 1 ilə 2-nin arasındakı olan monoliti. Qalınlığında görürsünüz, məsafəsini görürsünüz.
Yəni bu evə gələndə burada izah olunacaq sizə. Şəxsi özünə tikilmiş evdir. Danışılası söz çoxdur. Mən qısa bunu izah edirəm ki, görəsiniz. İkinci mərtəbənin korrektoru buradadır. Qalxan kimi burada ikinci mərtəbənin sanitar qovşağıdır. Birdə də var, ikidə də var, həyətdə də var. Bu da ikinci mərtəbənin koridorudur. İkinci mərtəbənin girəcək belə bir koridorudur. Sonra yataq otaqlarına baxaq. Məsələn, bu bir yataq otağı buradadır. Bax, bura qədər gəlirəm ki, böyüklüyü, məsafəni görəsiniz. Bax, görürsünüz, bu ikinci mərtəbənin bir yataq otağıdır. Oradan da bir dənə belə çəkin. Sonra burada bir yataq otağıdır. Bax, belə. Hündürlüyü də yaxşıdır, genişliyi də yaxşıdır. Bu, ikinci mərtəbədəki olan ikinci yataq otağıdır. İndi o birisi yataq otağına baxaq. Bu da növbəti üçüncü yataq otağı. Bu da növbəti üçüncü yataq otağıdır. Bax, belə. Üç yataq otağı yuxarıdadır. Patagoniklərini də istəyirəm göstərəm. Patagonikləri, ümumiyyətlə pəncərənin özü görsünüz, bax, kollektiv pəncərədir, setkalarına qədər, ciftləri, hər bir şey yerindədir. Bunu vaxt aparmaq istəmirəm. Bunları inşallah gələndə hamısını sizə canlı göstərəcəm. Bu da evin balkonudur. Bura bir dənə baxaq. Bax, buradan ümumi göstərin, ərazini də görsünlər. Hə, Sumqayıda da yaxındır. Sarayla Sumqayıdın tən ortasındadır, Sumqayıda nisbətən yaxındır. Deməli, bir də izah edirəm. Saray qəsəbəsində üzümlük deyilən ərazi var. Obadan girirsiniz içəri, gəlib ikinci oba var. Onu da keçirsiniz. Zeytunluq dayanacaq var. Elə avtobus şoferlərinə deyəndə bilir. Sumqayıt avtobusu düz darvazanın ağzından keçir. Bakı avtobusuna getmək zaman yola çıxmalısınız. 2 mərtəbəli evdir, 2 sot yarımın içindədir, kubcalı evdir. 145 min manata satışa çıxarılıb. Qiymətindən ev sahibi özü endirim eləyəcəksiniz gəlib baxandan sonra. İnşallah gəlin baxın, nəqd səviyyədə yararlıdır ipotekaya da. Nəyə görə? Çünki evin də kubcası var, torpağın da paket kubcadır. Ev yəsi ilə danışın, qiymətində endirim eləsin, bu evi götürün. Sağ olun.